Əziz vətənpərvər TV izləyiciləri, hər birinizi salamlayıram. Bizləri boya başa çatdıran, gecələri yatmayan 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün anaları təbrik edirəm. Bizlər üçün canından, qanından keçən, bizlər rahat yaşayaq deyə, torpaqlarımız işğaldan azad olsun deyə, canlarından, qanlarından keçən cismən bizlə olmayan, ruhən bizlə olan şəhid analarını təbrik edirəm. Şəhid yoldaşlarını təbrik edirəm. Şəhid bacılarını təbrik edirəm. Şəhid sevgililərini təbrik edirəm. Şəhidlərin doğmaları, xanımları təbrik edirəm. Döyüşə yollanıb, kimisi qolun, kimisi ayağın, kimisi gözün, vətən üçün qurban verən qazi analarını təbrik edirəm, bacılarını təbrik edirəm. Onlara yaxın olan xanımları təbrik edirəm. Bir daha 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün xanımları təbrik edirəm. Allah sizlərə can sağlığı, uzun ömür versin inşallah.